Yeni günümüzə, videomuza hoş geldiniz kızlar. Necəsiniz? Halınız, kefiniz, əhvalınız. Arxadan da nə pis işıq düşür. Belə mi dursam? Belə mi durum? Ha, belə qəşəng oldu. Bugün nə edəcəyik? Bugün sizlərdən gələn yorumları video olaraq cavablandırmış olacağım. Videomuzun konusu da türklər demişkən saç tökülməsini necə dayandıra bilərik? Mən keçən videomun içində paylaşmışdım. Bu haqqında çox yorumlar gəldiyinə görə fikirləşdim ki, belə bir video çəkim sizlərə həm daha açıqlayıcı olsun, həm daha aydınlıq gətirmiş olum suallara, həm də nələr etdim, hansı yöntəm etdim yazmaqdansa belə bir video içində göstərim sizlərə. İlk öncə bunu vurğulamaq istəyirəm. Mənim saç tipim yağlı saçlı qızlar. İndi bilmirəm, mənim elədiyim yöntəm sadəcə yağlı saçlar üçün mü geçərlidir, yoxsa bütün saç tipləri üçün mü geçərlidir, bunu dəqiq deyə bilmərəm. Mənim etdiyim yöntəmdən sonra saçımın tökülməsi də dayandı. Bir də baxın, buradan belə xırda-xırda saçlar çıxdı. Elə bir iki etap çıxdı. Bu ikinci etapdır. Bir də ki, baxın, biraz uzunları da var, bax. Bu elə bir birinci çıxdı, ondan sonra bu balacalar da sonradan çıxdı. Əvvəllər bu hissələrim, baxın, bura kimi idi, çox keçəllənmişdi. Saçım da ağarıbdı buraları. Boya vurasım, indi buna da yorumlar gələcək ki, saçına niyə boya vurmursan. Hə, mənim vurduğum boya qızlar, bizim bu yaxında olan marketlərdə yoxdur. Ona görə də mən ayrı da boya alıb vurmuram. Neyse, konumuza keçək. Necə etdim, nə təl etdim? İlk öncə böyüklərimizdən, analarımızdan, nənələrimizdən üzr istəyirəm. Bəzi ifadələr işlədəcəm. Başımızı yuyuruq qızlar. Yuyuruq, şampunluyuruq, təmiz başımızı müxəyyilə su ilə yaxalıyırıq. Yaxalayanda da təmiz saçın dibinə müxəyyilə suyu ılıq bir şəkildə tökürük. Az-az tökürük, belə masaj edirik. Az-az masaj edirik hər tərəfi. Ondan sonra quruluyuruq, üstündən su töküb durulamırıq. Saçımızı dəsmalla quruluyuruq, durur. Bunu təmiz saçlara görə eləyirik. Kirli, yəni yuyursan, təmizləyirsən, eldirsən. Mən bunu davamlı olaraq bir ay etdim. Bir ay içində çox gözəl sonuçlar aldım. İndi tökülür saç, nətər tökülür. Daryanda, saç dolaşıq olanda, daryanda darağın içində bir 5-10 dənə görünər. O normal olan bir şeydir məncə. Amma həmişə sizlərə də göstərmişdim. Belə çəkirdim, belə eləyirdim. O qədər saç çıxırdı əlimdə. Yuyurdum, hamam otağında su kimi gedirdi saçım. Çox gedirdi. Belə baxanda da görürsünüz, saçım çox nəzilibdi. İncəlibdi. Hə, bu yöntəmləri etdim. Yuyub, yuyandan sonra müxəyyilə suyu, su ilə yaxaladım. Ondan sonra saçımın tökülməsi dayandı. Müxəyyilə suyu da necə hazırladım? Elə bil ki, 2 litre suyun içinə 1 yemək qaşığı müxəyyə tökdüm. İndi bilmirəm, müxəyyə neçə adət olmalıdır? 1 yemək qaşığı nə qədər müxəyyə tutur? 2 litre suda 2-3 dəqiqə qaynatdım. Fokur-fokur belə deyim. Qaynadı, ondan sonra altını söndürdüm. Qapağı ağzında örtülü şərtindən ılıq halına gəldi. Ilıq olandan sonra hamam otağında yuyub saçımızı təmizlədikdən sonra az-az tökürük, çox belə duş kimi tökmürük. Az-az töküb belə masaj edirik. Masaj edə-edə belə qaşıya-qaşıya da belə deyim. Edə-edə saçımızı yuyub təmizləyirik. Ondan sonra da ayrı yöntəm etdim. Bunu gün ərzində etdim. Ən çox da buraları etdim. Buralara püskürtdüm bir sprey şişəsindən. Mən hazırlamışam, indi sizə göstərəcəm nətər etdim. İçinə nələr qatdım, ayrı nələr tökmüşəm, dəmlədiyim xəyin içinə. Hamısını indi sizlərə net olaraq göstərmək istəyirəm qızlar, paylaşmaq istəyirəm. Mən də çox əziyyət çəkirdim saç tökülməsindən. Sizlər də YouTube-da paylaşmışdım, sağ olsun. Hər kəs öz fikirlərini yazdı. Mən də ki, əlimdə olanı müxəyyə idi, müxəyyə etdim, gözəl sonuçlar əldə etmiş oldum. Hə, indi hazırladığım və dəmlədiyim müxəyyə göstərim sizə. Belə bir balaca qabımızın içində və ya kofe cəzbəmizin içində dəmləyirik. Bunun içində
Müxəyyiş aşağı yuxarı 10-11 dənə var. 2 adet də defnə yarpağı vurmuşam. Defnə yarpağı saçlara çox xeyri var imiş qızlar. Saçın dibini vitaminləşdirirmiş, saçın dibini bərkidirmiş. Əgər yarpaq böyükdürsə 1 adet qoyuruq. Balacadırsa da elə bir 2 dənəsini qoydum mən. Bir dolu su bardağı suyun içinə. Suyu qaynadırıq. Birinci qaynar su tökürük. Ondan sonra qazın üstündə 2-3 dəqiqə qaynatdım. Ondan sonra qazdan götürüb dağızını belə örtüb soyana qədər, yəni ılıqlaşana qədər saxladım bu cür. Ondan sonra sprey şişəmiz varsa da sprey şişəsini içinə də töküb saçımızın dibinə hər gün axşam gecə yatanda püskürdürük. Və ya sprey şişəmiz yoxsa da pambıqla saçımızın dibinə gecə sürtüb belə yatırıq. Mən məsələ pambıqla edirdim. Şişəm yoxdur deyə sprey şişəm, balaca sprey şişəm yoxdur deyə pambıqla edirdim. İndi pambıq gətirim, sizə göstərim, həncər etdim. Ondan sonra mən elə bilirəm ki, hər kəs başa düşmüş olacaq. Sprey şişəsi olanda daha asandır etmək. Pambıqla biraz üzümüzdə başımıza da su tökə bilirik. Saçımızı açırıq. Pambığı ısladıb belə saçımızın dibinə sürtürük qızlar. Ən çox da saç tökülən yerə hər yerdən tökülür saç töküləndə. Yəni mən pambıqla edirdim. Əgər əlinizdə sprey şişəniz varsa da sprey şişəsinin içinə töküb belə saçımızın diblərini püskürdə bilirik. Belə edəndən sonra da ondan sonra baxın belə etdim. Masajladım bütün başımı. Hər yerini belə edirəm, ondan sonra belə masajlayıram. Bunu hər gün etdim, hər axşam yatmadan öncə etdim. Masajladım, gözəl, qəşəng bir 5 dəqiqə masaj etdim. Ondan sonra saçımı bağlayıb biraz da durub ondan sonra yatdım ki, sıdaq-sıdaq yatağa girməyək. Belə bunu hər gün etdim. Hamam otağında 3 gündən bir təmiz saçın dibinə az-az bəyək dediyim kimi tökürük, masaj edirik, ondan dəsmalına quruluyuruq. Onun içinə də defnə yarpağı da tökmüşdüm dəmləyəndə. Onun içinə elə bil ki, 4-5 dənə defnə yarpağı tökmüşdüm 2 litrə ilə suyun içinə. Bir də ki, bir yemək qaşığı gələcəkdən dolu olan müxək vurdum. Bunu bir yerdə qaynatdım, dəmlədim, ilə hazırladım. Saç tökülmən dayandı. Daryanda saçım dolaşıq olanda biraz çıxır saçım. Amma belə normalda belə edirəm. Heç çıxmır. Həmişə edirdim, göstərmişdim sizə də. Çox saçım gedirdi. Belə qızlar, mən elə bilirəm. Hər kəs başa düşdü, açıqlayıcı oldu, aydınlıq vermiş oldum. Bu cür etdim. Saç tökülməm dayandı. İndi yenə təkrar olaraq bunu vurğulamaq istəyirəm. Mənim saç tipim yağlı saçlardandır. Yağlı saçdır. İndi bilmirəm, mənim bu etdiyim yöntəm sadəcə yağlı saçlar üçün mü geçərli oldu? Yoxsa da bütün saç tipləri üçün mü geçərli oldu? Bunu dəqiq deyə bilmərəm. Bir də ki, qaldı ki, bunu bir ay etdim. Bir ay bu saçıma qulluq etdim. Bu xırda saçlar bu bir ayın içində canlandı. Yenidən canlandı. Belə bugün bu videonu belə sonlandırmış olum. Qısa oldu. Açıqlayıcı gətirmək istədim o yorumlara. Dolu-dolu vloglarda görüşmək diləyilə deyim qızlar. Özünüzə yaxşı baxın. Müğəyyət olun. Allaha əmanət olun. Yeni videolarda görüşərik inşallah. Hələlik.